Xəbərin ən etibarlı ünvanı ATV Xəbərdə xoş gördük siz, əziz tamaşaçılar. Studiyada Ruslan Həsənovdur, hər vaxtınız xeyir olsun. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Gürcüstanlı mədəniyyət xadimlərindən ibarət nümayəndə heyətinin ölkəmizə səfəri davam edir. Qonaqlar Qarabağdan sonra Gəncədə erməni təxribatının şahid oldular. Təfərrüatlar ATV Xəbərin canlı bağlantısında. Azərbaycanın yeni hazırlanan Qırmızı kitabında Qarabağda ekoloji terrora məruz qalan flora və faunası da yer alacaq. Qırmızı siyahıya daxil edilən növlərin təxirə salınmaz, onlar haqqında tədbirlər görülməlidir. Onların məhv olma təhlükəsi daha çoxdur. Ukraynada müharibə davam edir. Ukrayna rəsmiləri ordunun itkilərinin qarşı tərəfdən təxminən 8-10 dəfə az olduğunu açıqladılar. 9 illik orta təhsil səviyyəsi üzrə növbəti buraxılış imtihanı keçirildi. 21 mindən çox şagird biliyini sınadı. İndi isə daha tərəflı Gürcüstanın 21 nəfərdən ibarət nümayəndə heyəti ölkəmizə səfərdədir. Nümayəndə heyətinə qonşu ölkənin mədəniyyət xadimləri, türkoloqlar, ekoloqlar və blogerlər daxildir. Səfər çərçivəsində qonaqlar işğaldan azad edilmiş ərazilərə Cəbrayıl, Füzuli və mədəniyyət paytaxtımız Şuşaya səfər ediblər. Şuşada tarixi memarlıq abidələri, o cümlədən mərkəzi meydan, Molla Pənah Vaqifin məqbərəsi, qala divarları, cıdır düzü ilə tanış olublar. Gürcüstan nümayəndə heyəti Ağdamada səfər edəcək. Gürcüstanın nümayəndə heyəti Gəncə şəhərində də səfər edib. Səfər çərçivəsində 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin Gəncəni raket atəşinə tutması nəticəsində dağılan ərazi ilə tanışlıq olub. Həmçinin Gəncə Dram Teatrında Gürcüstanlı müğənnilərin ifasında kiçik konsert proqramı təqdim edilib. Gürcüstanın mədəniyyət xadimləri Ermənistan silahlı qüvvələrinin 2-ci Qarabağ müharibəsi zamanı Gəncəni raket atəşinə tutması nəticəsində dağılan əraziyə baş çəkdilər. Qonaqlar dağıntıya məruz qalan əraziyə gül düzərək həlak olanların xatirəsini andılar. Bir ailə vəfat olub, bir uşaqlar ailəsiz qalıblar. Yəni burada bir müharibəlik bilə bir şey yox idi. Dün Gürcüstan tərəfdən bunların hamısını biz bütün dünyaya, bütün Gürcüstana söyləyəcəyik. Nümayəndə heyətinin üzvlərinə ermənilərin şəhərdə vətən müharibəsi dövründə törətdikləri terror aktları barədə ətraflı məlumat verildi. İstərdik ki, dünyanın heç bir yanında belə hadisələr baş verməsin, uşaqlar ölməsin, sərhədlər daim təhlükəsiz olsun. Bütün dünya, eləcə də Azərbaycana sülh arzulayıram. Ümid edirəm ki, belə hadisələr bir daha Azərbaycanın başına gəlməyəcək. Dağıntılar baş verən ərazilərdə gördüklərimiz çox məyus edicidir. Törədilən qəddarlıqlara görə çox təəssüfləndik. Nümayəndə heyəti daha sonra Gəncə Dövlət Dram Teatrının yeni istifadəyə verilən binası ilə tanış oldular. Gürcüstanlı müğənnilərin ifasında kiçik konsert proqramı təqdim edildi. Yaşından, dinindən, milliyyətindən asılı olmayaraq, hər bir insan bunu ağır qəbul edəcək. Gözdən yaş axmadan heç kəs o mənzərələri izləyə bilməz. Ümid edirəm ki, dünyada elə bir zaman gələcək ki, hətta kitablarda belə dəhşətləri oxumayacağıq. Tədbirə gəlincə, çox şadam ki, bu gözəl teatrda çıxış etdim. İnsanlar çox doğma qarşıladı bizi. Azərbaycanın qədim mahnısı olan Sarı Gəlini ifa etdim. Ümid edirəm ki, hamının xoşuna gəldi. Ona görə ki, mən bu mahnını sizin üçün ürəklə ifa etdim. Nümayəndə heyətinin bununla da Gəncə səfəri başa çatdı. Xaliq Qurbanov, Sədaqət Süleyman, ATV Xəbər. Azərbaycanın Qırmızı kitabının 3-cü nəşri hazırlanır. Gələn il çap olunacaq. Kitabda Qarabağın flora və faunasına da yer veriləcək. Gələcəkdə Qarabağın ayrıca Qırmızı kitabının hazırlanması da nəzərdə tutulur. Təbiətə antropogen təsirlərin artması ilk növbədə ən həssas qrup olan bitkilər və heyvanat aləmində özünü göstərir. Bunun qarşısının alınması üçün hər 10 ildən bir Azərbaycan Respublikasının qırmızı kitabı nəşr olunur. Kitabın birinci nəşri 1989-cu ildə hazırlanıb. Bu kitaba heyvanat aləmi ilə yanaşı 140 bitki növü daxil edilib. İkinci nəşrdə isə 300 bitki növü ilə bağlı məlumat yer alıb. Üçüncü cild əvvəlkilərdən fərqli olacaq. Nadir bitkilər iki kateqoriyaya ayrılacaq.
Bəzi bitkilər qırmızı, bəziləri çəhrayı siyahıda yer alacaq. Ciddi mühafizəyə ehtiyacı olan 221 növ bitki qırmızı, 49 növ bitki isə çəhrayı siyahıya daxil ediləcək. Yəni, qırmızı siyahıya daxil edilən növlərin təxirə salınmaz, onlar haqqında tədbirlər görülməlidir. Onların məhv olmaq təhlükəsi daha çoxdur. 49 növü çəhrayı siyahıda verəcəyik. Onların məhv olması üçün hazırda elə ciddi təhlükə yoxdur. 200-ə yaxın növ deməli ilk dəfə olaraq bizim alimlərimizin, tədqiqatçılarımızın apardığı tədqiqat işlərinin nəticələrinə uyğun olaraq yeni daxil edilməsi tövsiyə olunur. İkinci nəşirdə olan bitkilər bir daha araşdırılacaq və təhlükəsiz sovuşan bitkilər siyahısından çıxarılacaq. Eyni zamanda Qarabağda ekoloji terrora məruz qalıb, yox olma təhlükəsi ilə üzləşən bitkilər də üçüncü nəşirdə yer alacaq. Qarabağın ayrıca qırmızı kitabının hazırlanması və nəfis şəkildə çap olunması da nəzərdə tutulur. Qarabağ və Şərqi Zəngəzur ərazisi fauna və bitki növlündən zəngin olan regionlardan biri hesab olunur. Hansı ki, 72 bitki növü o vaxt Azərbaycanın qırmızı kitabına daxil olmuşdur ki, bunların da 20-si Azərbaycan arealı endemik bitkilərdir. Bunlarla bağlı yeni dəqiqləşmələr, monitorinqlər aparılmalıdır. Monitorinqlərin aparılması hazırda mina təhlükəsi baxımından bir qədər çətindir. Ərazilər minalardan təmizləndikcə, Elmlər Akademiyası ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyi birgə elmi tədqiqat işlərinə başlayacaqlar. Aysel Bədalova, Məmməd Vəliyev, Röya Qarabağlı, ASTV Xəbər. Davam edirik ki, Ukraynada müharibənin 53-cü günüdür. Avropa Komissiyası Ukraynaya silah yardımı ilə bağlı çağırış edib. Amerika Birləşmiş Ştatlarındansa ölkəyə hərbi yardımın ilk partiyası artıq gəlib. Rusiya ilə müharibədə Ukrayna ordusunun itkiləri qarşı tərəfdən təxminən 8-10 dəfə azdır. Müvafiq açıqlamayla Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Aristovic çıxış edib. O, Rusiya tərəfinin Ukraynanın 20.000 hərbiçisinin öldürülməsi ilə bağlı səsləndirdiyi iddiaları təkzib edib. Biz hər birimiz itkimizi dəqiq bilirik. Onları sabah deyəcəyik. İndi prezident təxmini rəqəm açıqlayıb. Bu, Rusiyanın itkilərindən qat-qat azdır. Təxminən 8-10 dəfə azdır deyə Aristovic bildirib. Bu arada Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Avropa İttifaqı ölkələrini Kiyevə təcili olaraq silah verməyə çağırıb. Bunu etmək imkanı olan bütün üzv dövlətlər tədarükləri tez bir zamanda həyata keçirməlidir. Yalnız bu halda Ukrayna Rusiyaya qarşı kəskin müdafiə mübarizəsinə tab gətirə biləcək. Mən ağır və yüngül silahlar arasında fərq qoymuram. Ukrayna müdafiə üçün lazım olanı almalıdır deyə Ursula von der Leyen müsahibəsində bildirib. Yeri gəlmişkən, Ukraynaya Amerika Birləşmiş Ştatlarından 800 milyon dollarlıq hərbi yardım paketinin ilk partiyası daxil olub. Bu barədə CNN telekanalı AFV İstinadə məlumat yayıb. Rusiya Müdafiə Nazirliyi isə hava hücumundan müdafiə sisteminin Odessa yaxınlığında Ukraynaya məxsus hərbi nəqliyyat təyyarəsini vurduğunu iddia edir. Bildirilir ki, təyyarənin göyərtəsində qərb silahlarının böyük partiyası olub. Ukrayna tərəfi isə xəbəri təsdiqləməyib. Xavər Əliyev, Aləman Təmirzadə, ASTV Xəbər. İndi biz Ukraynaya bağlanırıq. Əməkdaşımız Amal Alşarlı Kiyevdən bizimlə birbaşa bağlantıdadır. Salam Amal, bu dəqiqələrdə olan son məlumatlar nədən ibarətdir? Buyur. Salam Ruslan, hər vaxtınız xeyir. Hazırda paytaxt Kiyev, eləcə də təmas xətlərinə yaxın digər iri şəhərlər Ukrayna Silahlı Qüvvələrinin nəzarəti altındadır. Döyüşlər əsasən Donbas regionu və Cənub təmas xəttinin episentri olan Xerson bölgəsində davam edir. Gecə saatlarından elə gün ərzində də Rusiya artilleriyasının hədəfində bir neçə istiqamət vardı. Kiyev vilayətinin şərq rayonlarına, eləcə də Xarkov, Poltava və Mikolayev şəhərlərinə raketlər atıldı. Bu raketlərin bir çoxu havada zərərsizləşdirildi. Bir neçəsi isə düşdüyü nöqtədə partlayışlara, dağıntı və tələfatlara səbəb oldu. Gecə boyunca Xarkov vilayətinin Rusiya sərhədi boyu nöqtələr gərgin idi. Ukrayna Müdafiə Nazirliyinin məlumatına görə Ukrayna ordusu Rusiya sərhədi istiqamətində irəliləyişlər qət edə bildi. Havanın işıqlanması ilə o bölgələrdə 100-ə yaxın Rus hərbçinin meyidi aşkarlandı. Bundan başqa,
başqa gün ərzində cəbhə xətlərində gedən döyüşlərdə son məlumata görə Rusiya ordusuna aid daha 2 qırıcı təyyarə və 1 hərbi helikopter vuruldu. 11 Rus tankı sıradan çıxarıldı. Günün digər həssas məsələsi mülkə əhalinin təxliyəsi işləri olacaq. Bütün diqqətlər Donbas regionundadır. Çünki digər bölgələrdən mülkə əhalinin təxliyəsi zamanı şəxsi avtomobillərdən də istifadəyə icazə verilir. Ancaq Donetsk və Lugansk vilayətləri ərazisindən təxliyə zamanı hətta Qızıl Xaç Komitəsinin rəhbərliyində həyata keçirilən avtobus kolonları ilə təxliyələr belə o qədər də asan başa gəlmir. Son xəbərə görə bugün Donetskin Mariupol şəhərindən 250-yə yaxın şəhər sakini qatarla Lvov istiqamətinə yola düşə bildi. Eyni prosesi Ukrayna dövləti Donetskin digər bölgələrindən və Lugansk vilayətindən də həyata keçirməyi planlaşdırır. Paytaxtda isə dediyim kimi nisbi sakitlik var. Şəhər administrasiyası Kiyevdə komendant saatının vaxtında dəyişiklik etdi. Yəni artıq Kiyevdə komendant saatı axşam saat 9-dan yox, 10-dan qüvvəyə minəcək. Əlimdə olan son məlumatları paylaşdım Ruslan. Buyur, söz səndədir. Yenidən qayıdırıq Azərbaycana. İkinci dəfə təşkil olunan yüksəliş müsabiqəsinin onlayn mərhələsi keçirdi. Bu mərhələ ümumi biliklər və qabiliyyət olmaqla iki turdan ibarətdir. Onlayn mərhələ bir ay ərzində yekunlaşdırıldıqdan sonra müsabiqənin əyani mərhələsi başlayacaq. Qeyd edək ki, yüksəliş istedadlı kadrların seçilməsi, onların bilik və bacarıqlarını təkmilləşdirilməsi istiqamətində təşkil olunan müsabiqədir. Qaliblərə müəyyən qrantlar təqdim olunur və onlar bir il ərzində ictimai xadimlərin müxtəlif dövlət qurumlarının və böyük şirkətlərin rəhbərlərindən karyera məsləhətləri almaq üçün fərdi inkişaf proqramında və təlimlərdə iştirak hüququ qazanırlar. Birinci yüksəliş müsabiqəsinə 10 mindən çox müraciət daxil olmuşdu bildiyiniz kimi. İkinci yüksəliş müsabiqəsinə isə 13 minə yaxın müraciət daxil olub və bu müraciətlər arasında 12.253 şəxs iştirakçı onlayn mərhələsində iştirak eləmək şansı qazanıb. Əsas imtahan isə növbəti həftələrdə nəzərdə tutulub və yaxın günlərdə sınaq imtahanı ilə bağlı nəticələri əldə etmək mümkün olacaq. İkinci yüksəliş müsabiqəsinin ilk sınaq imtahanıdır. 2000-dən çox müraciət daxil olubdur. 7 qaynar xəttimiz var. Bundan yanaşı bizə maila və sosial şəbəkələrə daxil olan müraciətlər də baxılır və dərhal cavablandırılır. Çalışırıq hər kəsə, kimdəki imtahana daxil olmaqla bağlı problemi var, dərhal kömək eləyək. Bugün 12 şəhər və rayonda 9 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçirilib. İmtahanda 21 mindən çox şagird iştirak edib. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə imtahanda fiziki məhdudiyyətli şagirdlər də iştirak ediblər. Onların rahat şəkildə imtahan verməsi üçün xüsusi şərait yaradılıb. İlki məlumatlara əsasən 3 nəfərdə mobil telefon aşkarlandığı üçün imtahandan xaric edilib. İmtahanda iştirak etmək üçün tələb olunan sənədlərin qaydasında olmayan şəxsiyyət vəsiqəsini evdə unudan, şəxsiyyəti təsdiq edən sənədin surəti ilə imtahana gələn və ya vəsiqəsində şəkli olmadığı üçün məktəbdən verilən şəkilli arayışı özü ilə gətirməyən şagirdlər də olub. İmtahan protokollarının və cavab vərəqələrinin emalına bugündən başlanacaq. İmtahan nəticələrinin yazılı cavab tələb edən tapşırıqların yoxlanılması vaxt tələb etdiyi üçün 3 həftə ərzində elan olunması nəzərdə tutulur. Ümumdünya Səhiyyə Təşkilatının statistikasına əsasən uşaqların 95% rotavirus infeksiyasını 5 yaşına qədər keçirir. Adətən immun sistemi bu xəstəliyin ötəsindən müstəqil olaraq gəlsə də virusun südəmər körpələr arasında geniş yayılması əsas təhlükələrdən hesab edilir. Dünyada 5-6 yaşına çatmış uşaqlar ən azı bir dəfə bu virus infeksiyasına yoluxur. Söhbət 12 saatda 4 gün arasında aktiv formaya keçən rotavirusdan gedir. Bəs antibiotiklərin təsirsiz qaldığı bu xəstəlikdən körpələri necə qoruya bilərik? Mən bir neçə gün öncə uşağın bəzi şikayətləri ilə əlaqədar onu xəstəxanaya gətirdim. Şikayətlər onlar idi ki, uşaqda ürək bulanma, qusma və yüksək hərarət və hal-hazırda müalicəsi davam edir. Əgər belə hallar olursa, dərhal həkimə müraciət olunur, analiz verir, temperaturu ölçülür və lazım olarsa tibbi müayinədən keçdikdən də sonra müalicə olunur. Xəstəliyin diaqnozu daha çox 6 aydan 3-4 yaşadakı uşaqlara qoyulur. Bunun səbəbi isə odur ki, qeyd edilən yaş dövründə uşaq qarışıq qidalanmaya keçir.
Bu da infeksiyaya yoluxma riskini artırır. Rotavirus infeksiyasının diagnostikası ekspres analiz vasitəsilə aparılır. Ana-analar diqqət etməlidirlər ki, əgər uşaqda 24 saatdan uzun sürə diareya varsa və qusma davam edirsə, temperaturu 38-39'lardadırsa və susuzluğa aid olan bədənin susuzlaşmasına aid simptomlar hiss edirsə, ağızda quruluq, ağlayarkən gözyaşının olmaması kimi şikayətlər hiss edirsə uşaqlarında mütləq həkimə müraciət etməlidirlər. Rotavirusa yoluxmanın qarşısını almaq üçün əllər tez-tez yuyulmalı, uşağa yalnız qaynadılmış su verilməli, meyvə tərəvəz axar su altında təmiz yuyulmalı, uşaq kollektivlərində daim təmizlik üçün tədbirlər görülməlidir. Bu infeksiyanın ən birinci profilaktikası məqsədi ilə peyvənddən istifadə edilir. Peyvənd profilaktikası uşağın ilk aylarında həyata keçirilir və 90% hallarda rotavirus infeksiyasının qarşısını alır. Elmin İbadov, Urfan Əliyev, AzTV Xəbər. Son 3 ayda Bakı şəhərində baş verən yol qəzalarının sayı açıqlanıb. Statistika əsasən 2022-ci ilin yanvar-mart aylarında 125 yol nəqliyyat hadisəsi qeyd alınıb. Bu hadisələrin 25,6% sürət həddinin aşılması ilə əlaqədardır. Yollarda baş verən qəzalarda 89 piyada vurulub ki, onlardan da 38 nəfəri həyatını itirib. Bakıda 3 ay ərzində avtobusların iştirakı ilə 2 yol qəzası baş verib, ölən olmayıb, 2 xəsarət var. Yük avtomobilləri ilə 5 hadisə qeydə alınıb, 5 nəfər ölüb, 3 nəfər yaralanıb. Mopedlərlə bağlı 5 hadisə qeydə alınıb, 1 nəfər ölüb, 4 nəfər yaralanıb. Motosikletlərlə 1 hadisə olub, 1 ölüm, 2 nəfərin yaralanması ilə yekunlaşıb. Velosipedlərlə 1 hadisə olub, 1 nəfər yaralanıb. Az yaşlarla bağlı isə 6 hadisə qeydə alınıb, 2 nəfər həyatını itirib, 5 nəfər yaralanıb. Sonda isə hava haqqında sinoptiklər bildirirlər ki, yaxın 2-3 gün ərzində ölkə ərazisində sabit hava şəraiti müşahidə olunacaq. Bakıda və Abşeron yarımadasında, eləcə də bölgələrdə hava şəraitinin sabit olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bugün bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 15-20 dərəcə isti, bəzi rayonlarda 20-25 dərəcə, dağlarda isə 8-13 dərəcə isti olacaq. Mülayim cənub küləyi aprelin 18-19-unda ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Avtomobil yollarındakı vəziyyətə gəlincə, sabah, gecə və səhər saatlarında Bakı-Şamaxı-Yevlax, Bakı-Quba, Bakı-Ələt-Qazax, Quba-Qusar, Quba-Xaçmaz, Göyçay-Ucar-Ağsu, Kürdəmir, Bəhrəmtəpə-Yevlax-Zaqatala, Gəncə-Daşkəsən, Həkəri-Zəngilan, Qubatlı-Xınalıq, Xankəndi-Xocəvənd, Şuşa-Füzuli, Gəncə-Kəlbəcər, Laçın, Lənkəran-Lerik magistral avtomobil yollarının bəzi hissələrində dumanla əlaqədar olaraq görünüş məsafəsinin 500-800 metrədək məhdudlaşdırılacağı gözlənilir. Təqdim edəcəklərimiz bunlar idi. Tamaşaçılar, kanalı dəyişməyin. Efirimizi istintak davam edir filmi. Davam etdirəcək. Salamat qalın.